Bakının Pirallahı rayonunda bıçaqlanma hadisəsi baş verib. APA xəbər verir ki, insident Pirallahıda yerləşən restoranların birində qeydə alınıb. Hadisə zamanı 1989-cu il təvəllüdlü Bernardo Jose Pavlovich tanıdığı şəxslər tərəfindən bıçaqlanıb. Yaralı 3 saylı şəhər klinikası xəstəxanasına yerləşdirilib. Jose Bernardo ilə birlikdə paytaxt sakini 1988-ci il təvəllüdlü Rafael Hüseynov da bıçaq xəsarətləri alıb. Hüseynova çoxsaylı bıçaq xəsarətləri yetirilib. Vəziyyəti ağır olduğundan 3 saylı şəhər klinikası xəstəxanasının cərrahiyyə şöbəsində müalicəsini davam etdirir. Hər iki yaralının eyni hadisə zamanı bıçaqlandığı bildirilir. Bıçaq yarası ilə xəstəxanaya çatdırılan aparıcı Jose Bernardo isə ambulator müalicə üçün xəstəxanadan evə buraxılıb. Qeyd edək ki, Azərbaycan vətəndaşı olan Jose Bernardo uzun müddət televiziya proqramlarında, şou proqramlarda aparıcılıq edib. Hadisənin hansı şəraitdə baş verdiyi isə hələlik məlum deyil.